Aziz izleyiciler, Albert Einstein deyir ki, deyir mənim dövrümdə, öz dövrünü təsvir edir, bu da müasir dövrdür. Deyir ki, varlılar keyf eləyərlər, orta yaşayanlar daim şikayətçi olarlar. Maraqlıdır deyir. Kasıblar isə həmişə deyir, Allah'a şükür edərlər. Buna Albert Einstein deyir. Görürüz bu məsələ neçə min il bundan qabaqda olub və indi də aktualdır. Məlumdur ki, Avestada dəfələrlə Zərdüşt, dəfələrlə deyirəm, təkraran Allah'a Ahramazaya, Tanrıya müraciətlə deyir ki, sən kimi kasıblara, yoxsullara çoban təyin edəcəksən. Yəni burada mən bir dəfə də demişəm, görürsünüz burada heç bir varlı adı yoxdur. Deyir kimi kasıblara çoban təyin edəcəksən. Yəni dövr belə dövr idi ki, kasıbları Allah idarə etməlidir ki, varlılar da rahat yaşasınlar. Ey dadı bidat, gör neçə mil qabaq bu məsələ olub, bugün də bu məsələ vardır.